أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. نحمده ونستعينه ونستغفره ونشكره ونتوسل إليه ونتوكل عليه ونصلي ونسلم على خيرته في خلقه حافظ سره ومبلغ رسالاته سيدنا ونبينا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين المنتجبين سيما بقية الله في الأرضين. أما بعد، قال الله الحكيم في كتابه الكريم: ولا تحسبن الذين قتلوا في سبيل الله أمواتا بل أحياء عند ربهم يرزقون. Allah'a şükürler olsun ki Allah bu gecədə bizə tövfik verdi ki siz əzizlərin, müminlərin və müminələrin xidmətində olaq. Allah'a şükürler olsun ki Allah bu şərəfi bizə nail elədi. Bu ildə sizin xidmətinizdə olaq. Artıq Aşura gecəsidir. Yəni sabah artıq Aşuradır. Bilirsiniz ki bəşər tarixində çox sayda hadisələr olub. Çoxlu sayda faciələr, müsibətlər, müharibələr, savaşlar, qətillər. Nə qədər desən, bəşər tarixində olub bu. Həzrət Adəm əleyhissalam yer kürəsinə ayağını qoyduğu gündən ta bugünkü günə qədər neçə min illər keçib. Və bu neçə min illərdə neçə yüzlərlə nəsil gəlib keçib. Hamısı gəlib keçib. Neçə nəsillər, neçə yüz nəsil gəlib keçib. Görün nə qədər faciələr, nə qədər qətillər, nə qədər hadisələr baş verib bu neçə min il ərzində. İlk qətli kim törətdi? İlk qətli iki qardaşın arasında olan həsadət. Bir qardaşın digər bir qardaşa olan paxıllığı ucbatından baş verdi. Həzrət Adəm əleyhissalamın, Əbülbəşər Adəm peyğəmbərin Qabil adlı oğlu, Habil adlı oğlunu qətlə yetirdi. İrəli gəldikcə, o tarixdən yavaş-yavaş qabağa gəldikcə, görürsən, sair peyğəmbərlərin də zamanlarında, böyük-böyük padişahların da zamanında nə qədər faciələr olur, nə qədər qətillər olur, nə qədər hadisələr baş verir. Hələ elələri var, bizim xəbərimiz yoxdur. Elələri var, biz eşitməmişik, biz bilmirik. Olar ki, Qur'an-ı Kerimdə, səmavi kitablarda nazil olub, Qur'an-ı Kerimdə qeyd olunub, deyilib və olar ki, tarix kitabları yazır, onlardan xəbərimiz var. Yazılmayanları, deyilməyənləri, səmavi kitablarda gəlməyən, Qur'an-ı Kerimdə zikir olmayanlardan xəbərimiz yoxdur. Hələ elələr var ki, xəbərimiz yoxdur. Və o xəbəri olduqlarımızın içində hələ, o xəbəri olduğumuzun eləsi var ki, xəbərimiz yoxdur, onu qoyduq bir kənara. Onlardan ki, xəbərimiz var, o hadisələrdən, faciələrdən ki, xəbərimiz var, elələri var ki, yaddaşlardan silinmir. Elələri var ki, hələ də insanların yaddaşındadır. Baxmayaraq ki, min illər keçib. Baxmayaraq ki, əsrlər ötüb, amma insanların yaddaşlarından silinmir. Bu qədər hadisələrin içində az bir hadisə olar ki, onlar insanların yaddaşında qalıb, həcc olur. Elə yazılıb ki, o silinmir daha. Heç bir zaman unudulmur. Necə yazılıbsa silinmir. Niyə? Səbəb, bunun səbəbi var, inşallah açıqlayacaq. Həmən o unudulmayan və qiyamət günündə də davam edəcək hadisələrdən də, faciələrdən, qiyamlardan da biri və deyərdim ki, bəlkə də birincisi İmam Hüseyn əleyhissalamın qiyamıdır ki, heç bir zaman yaddaşlardan çıxmır. Heç bir zaman unudulmur, həqq olub yaddaşlara silinmir. Səbəb nədir? Niyə görə bu unudulmur? Niyə görə bu yaddaşlardan silinmir? Axı, nə bəhs olub ki, bu qiyam əbədiləşdi? Çox mühüm sualdır. İnşallah bu sualın cavabını bu gecə Allah tövfiq versə verməyə çalışacaq. Nə səbəb oldu ki, bu qiyam əbədiləşdi? Hər il, hər il, hər il, hər il.
Görün nə qədər vaxt keçib. 1400 il, 1400 ildir deməli. 1378 ildir ki, bu qiyam baş verib, hər ildə yenilənir. Hər ildə təzələnir. Hər ildə elə bilsən ki, təzə olur. Səbəb, inşallah Allah tövfiq versə, bir neçə dəlil, bir neçə sübut gətirərək çalışacaq ki, bunun cavabını verək. Sualı yenə təkrar edirəm. Aşura nəhzətinin əbədiləşməsinin sirri nədir? Əvvəldən diqqətinizə çatdırım ki, inşallah bu iki cavabları verəcəyik. Bəzi cavablar ümumidir, bəziləri xüsusidir, sırf İmam Hüseyn əleyhissalamın qiyamına aiddir. Birinci dəlil ki, birinci sübut ki və amil ki deyirlər, birinci verə biləcəyimiz cavab budur ki, və təbii də ki, elə budur, elə ən birincisi budur, bu Allahın iradəsidir. Bu, Allahın bir istəyidir. Allah-u Teala özü istəyib ki, bu qalsın. Bir də görürsən, bəzi hadisələr olur ki, tarixdə Allah özü istəyib ki, o yaddaşlarda qalsın, o əbədiləşsin və o əbədiləşir. Bütün dünya bir ola, bütün dünya insanları cəmlənə, onun əleyhinə çıxmaq istəyən mümkün olası bir şeydir. Çünki Allahın iradəsi budur ki, Allah bunu belə istəyir ki, bu əbədi olaraq qalmalı vəssalam. Tarixə bir nəzər salaq, tarixdən bir neçə nümunə olaraq misal çəkək. Birinci misal Həzrəti İbrahim əleyhissalamı misal çəkmək istəyirik. Bilirsiniz də, Həzrəti İbrahim əleyhissalamın öz ciyər parəsi olan Həzrəti İsmail əleyhissalamı Allah yolunda qurban verməyə hazırlaşırdı. İbrahim Peyğəmbərin iki evladı olub, iki oğlu olub. Biri Həzrəti İsmail əleyhissalam, Hacər əleyhissalamla, biri də Həzrəti İshaq, Sara əleyhissalamla dünyaya gəlir. Və böyüyü də İsmaildir. İbrahim Peyğəmbər ki, Həzrəti Hacərlə Həzrəti İsmailı gətirir, qoyur o səhralığa ki, lən yəzrə kitablarda yazılır ki, lən yəzrə olan bir səhraya. Yəni, heç nəyə yaramayan bir səhraya, çölün düzünə. Heç nəyə yaramayan, heç kim yoxdur. Gətirdi, qoydu, ora və qayıtdı. Cavan bir ana, südəmə bir uşaq, vəssalam, səhranın ortasına qoydu, qayıtdı. Allahın əmri ilə. Mən istəmirəm o hadisələri danışaq, məqsədim başqa. Məqsədim bundadır ki, Allah təbarəkə təala iradə elədi ki, İbrahim əleyhissalam yaddaşlarda qalsın, çünki bunun özünü İbrahim əleyhissalam istəmişdi Allahdan. Allaha dua eləmişdi İbrahim əleyhissalam ki, mən elə elə ki, mən yaddaşlarda qalım. Quran ayəsidir. Hansı? Açın bir Şuara surəsinə baxın. Şuara surəsinin 83-84-cü ayələrində İbrahim əleyhissalamın duasını zikr edir Allah Teala Peyğəmbərimizə. Buyurur, Rabbi həbli hükmən və əlhəqni bisqalihin. Ey mənim Allahım, ey mənim Rəbbim, mənə elm bəxş elə, əqli, dini, elmdən mənə bəxş elə və məni salihlərə qovuşdur günəm. Salihlərlə bir cərgədə olun. Dalıcan buyurur ki, وَجْعَلِّي لِسَانَ صِدْقًا فِي الْآخِرِينَ İlahi, mənə gələcək nəsillər arasında gözəl bir ad, gözəl bir xatirə və doğru danışan bir dil qərar ver məni. Yəni ki, ilahi, elə elə mən dillər əzbər olum gələcək nəsil üçün. Bunu özü istəmişdi. Allah da bunu belirlədi. Ta bu günə qədər də Həzrət İbrahim əleyhissalamın, xanımı Hacəri, oğlu İsmail əleyhissalamın o əhvalatı hər il neçə dəfə yad olur. Həcc mövsümündə baxın, neçə min müsəlman cəmlənir həccə Məkkəyə. Neçə min müsəlman Səfa və Mərvə dağları arasında Həzrəti Hacər əleyhissalamın xatirəsinə gedib gəlirlər. Neçə min insan gedir qurban kəsir İsmail əleyhissalamın xatirəsinə. Neçə min insan, bunlar hamısı İbrahim Peyğəmbərin duası nəticəsindədir ki, hələ də yad olmaqdadır. Neçə min illər bundan qabaq olmasına baxmayaraq, neçə min il üstündən ötməsinə baxmayaraq, hələ də yaddaşlardadır. Qurbanlar kəsilir, şeytana daş atır, hamısı İbrahim əleyhissalamın xatirəsinə. Kəbə evini İbrahim əleyhissalamla oğlu İsmail ki, bunu hamımız bilirsiniz. Heç kim olmayıb. Elə ki, İsmail böyüyür, İbrahim Peyğəmbər gəlir, Allah tərəfindən göstəriş verir ki, Kəbə evi təmir olunsun, çünki sökülmüşdü, dağılmışdı. İbrahim əleyhissalamla İsmail əleyhissalam atabala başladılar tikməyə. Aşağıdan İsmail əleyhissalam palçığı, suyu, samanı verir,
Ata İbrahim Aleyhisselam da onları düzür və Kəbəni tikir. Söhbətim bundadır ki, elə ki Kəbə evi hazır oldu, qutardı, Allah Teala Həzrəti İbrahim Aleyhisselama nida verir. Ya İbrahim, əvvin, ey İbrahim, cəmaati həccə səslə. Görürsünüz, həccə gedənlər görürlər, getməyənlərə də Allah nəsib eləsin. Kəbə evinin qarşısında bir daş var, ona deyilər Məqam-ı İbrahim. Həzrəti İbrahim həmən daşın üzərində durur və səslənir. Ona görə də indiyənə kimi o daş durur və hətta deyilər Həzrəti İbrahim Əleyhisselamın ayağının izi də orada var, o qorunub saxlanır, ona deyilər Məqam-ı İbrahim. Allah Teala ki, Peyğəmbərə Əkrəmə, yəni İbrahim Peyğəmbərə bu midanı verəndə Həzrəti İbrahim təəccüb içində qalır. Səhralıqda kimə səslənəcək, heç kim yoxdur. İbrahim Əleyhisselamdır, İsmail Əleyhisselamda Hacərdir. Heç kim yoxdur, kimə səslənəcək? Nə qədər uca səslən, səslənməlidir ki, cəmaat bunu eşitsin. Elə bir ki, mənə deyiblər ki, çıx bayırda, uca səslən, məsələn, filan kəsi çağır. Mən mikrofonsuz səs udalıcı ləvazmasız, heç səsiz. Öz səsinlə çıx, var gücünə filan kəsi çağır. Mən nə qədər möhkəm səslənə bilərəm ki, nə qədər də çox ucadan səsim çıxsa, uzağı 5-600 metr gedər də mən səsim. Lah deyək ki, 2 kilometr getdi. Lah deyək ki, bir şəhərə əhatə elədi. Bundan təbii getməz ki, heç o 5-600 metrə də həmən gedər. Mən məsələn deyirəm, misal çəkirəm. Həzrət İbrahim Əleyhisselam deyir, səhranın üstündə mənim səsimi kimi işləyəcək? Mən kimə səslənim? Deyir, Allah, mənim səsimə kim səs verəcək? Mən buradan səslənsən, kim eşidəcək ki? Allahdan nida gəlir ki, sənə tapşırılanı elə qalanı bizdir. Çünki mən istəyirəm ki, sənin səsin bütün aləmə yayılsın, hətta gələcək nəsillərə belə sənin səsin gedəcək. İndi bir baxın, neçə min il keçir üstündən, hər il həccə neçə min insan müşərrəf olurlar. Bunları kim bizə dedir? Bu səs haradan gəldi bizim qəlbimizə? İbrahim Əleyhisselamın bütün əməllərini yerinə yetiririk, nələr ediksə onu yerinə yetiririk, Hacər Əleyhisselamın işlərini yerinə yetiririk, hətta qurban kəsirik, şeytana daş atırıq, hamısı da nə? İbrahim Əleyhisselamın xatirəsinə. Minadan tutmuş Ərafat çölünə kimi, qurbanqahdan tutmuş səy əməlinə kimi, hər biri yerinə yetirir. Niyə? Çünki Allahın iradəsi bunu istəmişdir. Allah Teala belə istədi, belə dolmanı vəsələ. Bu birinci misal. Misal olaraq birini çəkdim. İkinci misal. Söhbətimiz nə haqdı idi? Söhbətimiz ondan gedirdi ki, mövzumuz bu idi ki, nəyə görə İmam Hüseyin Əleyhisselamın nəhzəti, qiyamı əbədiləşdi? Niyə görə İmam Hüseyin bu qədər faciələrin, hadisələrin baş verməsinə baxmayaraq, onlardan çox az bir miqdarı insanların yaddaşında qaldı, tarixə səbr oldu, yaddaşlardan getmədi, əbədiləşdi. Onlardan da biri İmam Hüseyin Əleyhisselamın nəhzətidir. Səbəbi nədir? Dedik, birinci səbəb Allahın iradəsi. Çünki buna Allah Teala özü belə istədi. Bəs qalın. İkinci misal. Diqqətlə qulaq asın. İslam Peyğəmbəri Həzrəti Muhammed Mustafa Allahümme səllə Muhammed Ali Muhammed Məkkədən Mədinəyə hicrət eləyəndə Məkkədən ki, Mədinəyə gedir, yanında kim var idi? İki nəfər idilər. İkicə nəfər idilər, düşdülər yola getdilər. Peyğəmbər və bir başqadan getdilər Mədinəyə tərəf. Nə bunların yanında adam var idi ki, sonradan danışsın yolda nə baş verdi, nə oldu. Nə bunların o vaxt indi kamera yox idi ki, çəksin, telefona çəksinlər, YouTube-a qoysunlar. Belə şey yox idi ki, heç kim görmədi ki. Amma Peyğəmbər Əkrəm iki nəfərlə, özündən başqa bir nəfərlə yola düşür Mədinəyə çata-çata bir neçə kilometr qalmış Quba adlı bir məntəqə var. Quba. Ora gəlir çatır, oranın avı havası Məkkədən biraz münasib olduğu üçün, yaşıllıq olduğu üçün, suyu zadı olduğu üçün Peyğəmbər Əkrəm 2-3 gün orada qalmağa qərar verir. Çünki Həzrət Əli Əleyhisselamı gözləməliyilər. Həzrət Əleyhisselam hələ gəlib çatmamışdır. Həzrət Əli Əleyhisselam da gəlib çatanda tarixdə yazırlar ki, özündən başqa 3 xanım da var idi. Fatimə-i Bint Əsəd anası. Fatimə binti Muhammed Həzrət Allahümme səllə Muhammed Allahümme
başka bir Fatıma adlı kadın. Üç Fatıma ile Hazreti Aleyhisselam gelir çatır Peygamber'e Ekrem'e. Tarihte onlara Fevatim diye yazırlar. Fevatim Fatıma sözünün cemidir. Fatimeler. Üç Fatıma ile gelir geçir Peygamber'e Ekrem'e. Sözüm bundadır. Gelir çatır Peygamber'e. Peygamber o Quba adlı mentegede balaca bir yer olur. Bir sığınacak olur. Peygamber hemen o sığınacağa gideceğimi 3-4 adam zoruna sığışan bir yere, dikkat edin ne diyeceğim, 3-4 adam sığışan bir yere Peygamber girir, oradan namaz kılır ve orana mescid karar verir. Oranı mescid karar verir. Ve sonra düzelirler Medine'ye. Orada olan müddette orada namaz kılırlar. Sonra gelir Medine'ye. Herden de Medine'den gelirdi, orada namaz kılardı, kaydar. Çünkü mescid karar verir. Mescidi boş koymak olmaz. Balaca bir yer, 2-3-4-5-6-4 adam, 3 adam zoruna sığışan bir yer. Mescidi boş koymak olmaz. Peygamber Ekrem ya haftanın 6. günleri, ya haftanın 1. günleri gelirdi, namaz kılardı, gelirdi. Cemaat da Peygamber'e bakardı, akşardılar orada. Münafıklar bunu görür. Ki ha, Peygamber'in etrafı doludur şey. Artık Peygamber'in etrafı adamla doludur. Oranı artık bir müqəddəs yer kimi hesab edirlər. Bunu neylemek lazımdır? Dağıtmak lazımdır. Necə dağırdak gözlük ellerinden bir kuval kalıp dağırsalar səhvki olacaq, haki kopacaq, siyaset işlerden lazımdır, iğrenç siyaset. Hemen məscidin müqabilində başka bir məscid, çok uca, əzəmətli, yarlı, yaraşıqlı bir məscid dikirlər. Quranda da adı zikr olunur, məscid-i zirar. Məscid-i zirar kimi Quranda adı qeyd olunur. Belə elədilər ki, cemaat ora getməsin. Peygamberin başına toplanmasınlar, parçalanma düşsün, cemaat müsəlmanlar dağılışsın. Onlar ki de o təzə məscidə gələcəklər, yarlı yaraşıqlı məscidə. Ora gələndə də onların zeyninə şübhə toxumunu səpə-səpə, onların da kitabı bağlayarak gedər öz aləmlərində. Amma görün Allah'ın iradəsi nəyi istəyir, Allah nəyi istəyir və necə oldu. Allah da Allah elə elədi ki, həmən məscid-i Quba ki, cəmi 3-4 nəfərli idi, bu günlərim o məscidi o elə gözəl təmir ediblər ki, hazırlar görüblər, gediblər, bilirlər. O qədər gözəl, hündür, uca, neçə yüz insanı birdən qəbul edə biləcək böyük bir məscid tikildi, həmən o məscidin yerində qaldı. Amma o məscidi zirar ki, o tikilmişdi ki, bu məscidi vursunlar, balaca məscidi vursunlar, onun heç izi sorağı da qalmadı. Elə Peyğəmbərin öz sağlığında. Allah ayə nazil edir ki, o məscid nifaq yaratmaq üçün tikilən bir məsciddir, sökülməlidir. Elə Peyğəmbərin zamanında da həmən məscidi neynirlər? Sökürlər. İzi sonra da qalmadı. Onlar istəyirlər ki, Quba məscidini dağırsınlar, öz məscidləri dağıldı. Quranda da ayə var. Ləməscidun ussisi alə taqva, Tövbə surəsinin 108-ci ayəsi. Bu məscid, yəni Quba məscidi təqva əsasında quruldu, ona görə də o qiyamətə kimi qalmalıydı. Ona görə də onu Allah Taala əbədiləşdirməliydi və qaldı da. Bu da ikinci misal. Üçüncü misal. Bunu dəfələrlə müxtəlif münasibətlərdə, müxtəlif söhbətlərdə danışmışıq hərəsini özünə uyğun münasibət əsasən. Yenə də danışaq bugünkü mövzumuz əsasən. Mövzumuz niyə görə əbədiləşdi? İmam Hüseyin qiyamı niyə əbədiləşdi, niyə qaldı? İki misal vardır, üçüncü misal. Hazreti Fatıma Zəhranın ki, evlatları İmam Həsən, İmam Hüseyin xəstələnir. Fatıma Zəhra və Hazreti Aleyhisselam nəzir götürürlər ki, Allah evlatlarımız sağalsın, 3 gün ardıcıl oruç tutar. Bunu hamısı da bilirsiniz də. Və hətta Peyğəmbər, Cəbrail Aleyhisselam nazil olur Peyğəmbərə ki, bunlar əvvəldən bu nəziri eləsidirlər, o uşaqların xəstəli o boyda şiddət tapmazdır. Daha tez sağalardılar. Sözüm onda yox. Hazreti Ali Aleyhisselam'dan Fatıma Zehra bu niyeti edirlər, bu nəzri edirlər, İmam Həsəndən İmam Hüseyin ki körpəydi, sağalırlar, şifa tapırlar, ondan sonra nəzirlərinə əda eləmədirlər. Birinci günü oruç tuturlar. 3 gün demişlər. Axşam vaxtı ki iftar eləmək istəyirlər, cəmi bir balaca çörəkləri var, qapı döyülür. Qapı döyülür, bir yetim qapını döyür. Fatıma Zehra düşünmədən çörəyi ötürür, gelir. İftar edilməyə başqa heç nə yoxdur da. Suyu içirlər, yatırlar. Səhər-səhər o başdandan dururlar ki, imsaka o başdandan, yenə yemək yoxdur axı, elə suyla niyyət edirlər, oruçlarını tuturlar.
Akşam vakti, iftar vakti yine kapı döyülür. Bu defa miskin kapını döyür. Fatime Zehra düşünmeden çöreği verir gelir. İkinci gecedeki azdılar. Suyla. Hiç de başka hiç de yemek yoktu. Lezzet ağırdır. Üçüncü günü yine de bu minvalla kapı döyülende bir esir düşmüş. İnsan kapını döyür. Kur'an'da da böyle yetime, miskine ve esire verdiler çöreği. Kur'an'da bu cüre geçir. Üçüncü gecende beleyliler az yatırlar. Orada hiç kim yok idi. Kim var idi? Hazreti Ali İslam. Fatime Zehra, İmam Hasan İmamısı. Qasqala, başka adam yok idi ki. Bunu kim millətə dedi? Bunu kim cemaata car çekti ve bugüne kimi de yaşayıp ve kıyamete, kıyamet gününe kimi de bu əməlləşəcək. Allah iradə elədi ki, bu hadisə tarixdə qalmalıdır. Qasqala, insan suresi nazil olur. Əl-Əta deyirik biz ona. 31 ayədən ibarət insan suresi nazil olur ki, onun 18 ayəsi məhz bu hadisəyə görədir. İnnəmə nut'imukum livəcillah 9-cu ayə. Biz sizə Allah rızası üçün, Allah rızası üçün təam verdik. Qaldı tarixdə. Nə qədər Quran yaşayacaq, Quran nə qədər yaşayacaq? Əbədi. Bu hadisədə əbədi qalacaq. Allah iradə elədi, Həzrət Fatimə Zəhra sallallahu aleyhi anın bu kiçik infaqı, nə bu infaq verdi ki? 250 adama ehsan verdi ki Fatimə Zəhra, iftar süfrəsi açdı. Yox, hər kim bir nəfərə, hər kim bir nəfərə. Görürsünüz, ehsanın böyük kiçiyi yoxdur, əməlin böyük kiçiyi yoxdur, əməlin Allah dərgahında olub olmaması var. Çünki Allaha xatir idi, Allah dedi yaşamalıdır bu hadisə. Bu hadisə yaddaşlarda qalmalıdır, bəs qalam. Qaldı da. Nə qədər Quran var, o hadisədə yaşayacaq. Və tarixdə nə qədər desən bu cürə misallar var. Yüzlərlə, bəlkə də nə bilim, nə qədər istəsən misal çəkmək olar. Mənim əzizlərim. İmam Hüseyn əleyhissalamın da Kərbəla faciəsi hələ də yaşamalarından səbəbi, birinci amili və əsas amili budur ki, Allahu Təbarəkə Teala istədi ki, bu hadisə yaşasın və qiyamət günündə davam eləsin, qutardı ki. Bütün dünya yığıla gələ, bütün o şər qüvvələr tökülə ki, bu məclisləri yığışdırsınlar və dəfələrlə də buna cəhd ediblər, inanın ki, alınması bir şeydir, çünki Allahın iradəsidir bu. Allahın iradəsinə kim qarşı çıxa bilər ki? Allah istəyənə kim yox deyə bilər? Allahın hədisinə kim xeyr deyə bilər? Heç kim. Mümkün olası bir döv. Mümkün olası hiç döv. Bəzən görürsəm, cürbəzür şübhələrlə düşmən, məsələn, parçalamaq istəyir bu məclisləri. Ay nə bilim, dünən də dedim səhv edəmirəm sizə axşam. Ay nə bilim, ağlamaq nəyə lazımdır? Gedirsiniz oraya, hə, ağlayırsınız, hə, nə verir sizə? Zeyinlər xarab edir də, ən əxsus da cavanları belə yolla azdırmaq istəyir. Hə, ged oraya ağlayır, hə, ged oraya sinəbirsin, hə, nə verəcək? İstəyir ki, bu vəsitə ilə dağırsın, aləmi vırsınlar bir günə. Ya da ki, əqidələri də görürsən ki, əqidəyə şübhə atırlar. Məsələn, ay qardaş, bəs deyirsiniz ki, İmam Hüseyin əleyhissalam oraya gedəndə bilirdi ki, ölümə gedir. Elə deyib, bəli. Çünki elə bana İmam Hüseyin də olmasa, başqa adam da olsa biləcək də, 70 nəfər hara, 30 min nəfər hara. Bu 70 nəfər, 30 minin qarşısında mütləqdir ki, bu öləcək. Buna şək şübhə yoxdur. Heç buna qeyb elmi lazımdır. Amma qeyb elmi ilə də imam bunu bilirdi da, siz deyirsiniz, deyirik, hə, bilirdi. Bəs yaxşı, ölümə bilə-bilə getmək intihar sayılmır. Hə, intihar sayılır. Bu, doğrudan intihar sayılır, hə, nə olur ki? Deməli, onda İmam Hüseyin intihar elədi da, hə, intihar da haramdadır. İmam Hüseyin deməli, haram əladdır. Aha, cavanın beyninə şübhə düşdü, əlbəttə onun gözəl cavabı var, ha. Onu gəlib niyə bir alimə demirlər, elə harda sıravi, bir bağlaca təzə, məsələn, namaza gəlmiş, təzə-təzə məclislərə əyaq açan insanları tuturlar, hələ əqidə formalaşmayı baxır. Onları bu yoldan istəyirlər ki, aradan çıxarsınlar. Bəzən alınır, amma kütləvi şəkildə bu alınsın, bu mümkündür. Mümkündür, bu heç cürə alına bilməz. Eləsi var ki, çıxıb qapısının ağzında durur, sırf bundan ötəri ki, İnsanları belə yoldan çıxarsınlar, belə eləsinlər. Sırf bunlar ötürü dururlar ki, oradan keçənləri, elə bax bizim rəhbərimizin özündə də bu işi görənlər var. Sırf çıxır, qapısının ağzına durur ki, gəlib gedənə belə-belə şübhə toxunu atsın, zəhərləsin. Zəhərləsin. Mən şəxsən ad da deyə bilərəm kimlərdir. İndi bura yeri döyür.
İşi elə bir ki, bunu təyin edirlər bu iş üçün. Ki, ora gedənləri neynəsin? Parçalasın, aranı davırsın. Tarixan buna çalışıblar, xeyir olmayıb. Zeynəb-i Kübranı ki, Peyğəmbər balasını gətirdilər əsir olaraq Yəzidin sarayına, Zeynəb-i Kübra qürurla, vüqarla çıxdı Yəzidin qarşısına, dedi, ürəyin nə istəyir elə Yəzid. Nə istəyirsən elə ginən. Allah istəyir ki, biz tarixdə qalaq, sən yox. Allah bizim məhəbbətimizi salıb insanların, möminlərin, müsəlmanların qəlbinə sənin məhəbbəti yox, biz yaşayacaq. Xulasə-i kəlam. Əgər bir iş Allahın rənginə boyandısa, əgər bir iş Allaha qovuşdusa, Allah özü Qur'an-ı Kərimdə buyurur ki, وَيَبْقَى وَشُّ رَبِّكِ Yəni, Allaha birləşən hər bir iş qiyamətə kimi davam edəcək, yaddaşlarda qalacaq, hər bir iş. Düzdür, indi deyə bilərsiniz ki, bəs ayılmur, əgər amil budursa, Allah istəyirsə, filan kəslər, məsələn, yaddaşlarda qalır, deməli, Allah Yezidi də istədi yaddaşda qalsın, Yezid də yaddaşda qalır, Yezid unutmuşur, hə? Yazı kimdir? Nə deyirsiniz, uzadan deyin. Uzadan deyin. İmam Hüseyin kimdir? Salam olsun, salam. Əhsən. Fərq bundadır, düzdür. Firavun da yaddaşdadır, İmam Hüseyindən neçə-neçə min il əvvəl olub. Qarun da yaddaşdadır. Neçə min il əvvəldir. Nəmrud da yaddaşdadır. Amma baxır, necə yaddaşdadır. İmam Hüseyin necə yaddaşlarda qalıb, İbrahim Peyğəmbər necə yaddaşlarda qalıb, Həzrət Fatimə Zəhra necə yaddaşlarda qalıb, Qarun, Nəmrud, Firavun, Yəzid, Muaviyyə, bunlar necə yaddaşlarda qalıb. Niyə Allah istədi ki, bu ad qiyamətə kimi əsas sualdır? Bəs niyə görə Allah istədi ki, İmam Hüseyin əleyhissalamın adı qiyamətə qədər müsbət olaraq qalsın? Çünki İmam Hüseyin əleyhissalam hər bir şeyindən keçdi, Allahın heç nəyi əsirgəmədi, hər bir şeyin verdi Allah yolunda qurban, Allah da onun əvəzində İmam Hüseyin əleyhissalamı əbədi olaraq yaşatdı. Əbədi olaraq yaşatdı. Bir kitab var, günlərin Tasuva günüdür da, Aşura gecəsidir. Tasuva günü adətən Əbəlfəz Abbasa mənsubdur. Mövzumuzun da qalanı inşallah Allah ömür versə, sabah gecə inşallah danışacaq, hələ bitməyik, hələ bir neçə misal var, bir neçə gözəl hadisələr var, onları da xidmət üzərz edəcəyik, Allah tövbə versə. Bir kitab var, Çehre-i Dirəxşən Qəmər bənə Haşim. Qəmər bənə Haşimin Parlaq Üzü adlı bir kitab var, müəllifi də Rəbbani Xəlfalidir, o yazır. Deməli, yazır ki, bir gün bir nəfər Aşura günü, Aşura ərafəsiydi. Bilir ki, sabahların üstə Məsihi olur. Məsihi bilirsən, Xristiyan, Məsihi. İslam dinində olmur, Tehranda olub bu halə sizə. Kitabın adını dedim sizə. Çehre-i Dirəxşən Qəmər bənə Haşim, Rəbbani Fərxalinin yazdığı, qələmə aldığı kitabdadır. Tehranda olub bu halə sizə. Bir Məsihi, Tehranda yaşayan Məsihilərdən biri görür ki, Tasuva Aşura orada məktəblər tətil olur. Tasuva Aşura məktəblər bağlı olur. Bunun da bir 7 yaşında qızı olur, 7 yaşında qızı. Görür ki, məktəb onsuda tətil olacaq, sabahların tətildir, bürsündə tətildir, evdə ailəsində deyir ki, 3 nəfər olur da, özü, xanım, bir də 7 yaşında qızı. Özü də yük maşını sürən olur, sürücü olur yük maşını. Gedir, məsələn, tonajla mal gətirir, gətirir, Tehranda satır. Böyük yük maşınları sürürmüş. Ailəsində deyir ki, sabah bürsün onsuz da tətildə məktəblər. Bu, müsəlmanlara aid olan bir şeydir. Bundan bizə nə məsələdə, burasını özüm deyirəm. Gəlin, gedək sabahlar Bəndər Abbasa, Tehrandan Bəndər Abbasa biraz uzaqdır. Gedək ora, həm gəzək, dolanaq, həm də qaydanda oradan yük vuraram. Bəndər Abbasda körfəzdə, oradan yəni dəniz var, oradan məsələn mallar gəlir, gəmilər, nəzadlarla. Oradan mal vuraraq, gətirərəm, Tehranda satarım. Biraz həm çörəyimiz olar, həm də ki, biraz gəzmiş olarıq. Razılaşırlar, düzəlirlər yollar. Tasuva günü olur. Bəndər Abbasda malı vırır maşına, yükü toplayır maşına və yola düşür. Gəlir, kəmərbənddən keçəndə, Bəndər Abbasın kəmərbəndindən keçəndə görür ki, bir dəstə heyət
sinə vura-vura, zəncir vura-vura gedirlər, əllərində də böyük-böyük bayraqlar. Bayraqların da üstünə yazırlar, Ya Əbəl Fəzlül Abbas. 7 yaşında qız maraqlanmış. Uşaqdır da. Deyir, ata, bunlar kimdir, bunlar niyə özləri döyürlər, niyə sinə vururlar, niyə zəncirlər özləri vururlar? Bu Əbəl Fəz kimdir? Axası başlayır danışmağa ki, qızım, bunların bir ağaları var İmam Hüseyn adında. O bunların ağasıdır. Və onun da həmən o ağalarına, İmam Hüseynə sadiq olan gözəl bir qardaşı var, adı da Əbbasdır, Əbəl Fəzdir. Sabahların aşura günü onların ölüm günü olacaq, ölüm il dönümü olacaq, onu anacaqlar. Ona görə tökülürlər hamısı çölə, sinə vururlar, əzab saxlayırlar. Deyir, atacan, qız soruşur ki, bəs indi də niyə eləyirlər ki? Hələ sabah öləcəklər də bunlar. Bəs bugün niyə eləyirlər? Deyir, qızım, çünki bu Əbəl Fəzli Abbas ki var, Allah qatında o qədər əzizdir ki, cəmat onu tasuva gününə əzasını saxlayırlar ki, ayrıca onun üçün əzaz saxlasınlar. İmam Hüseynin kölgəsində qalmasın. Taqədindən rozəxanlar, məclis tutanlar həmişə tasuva gününü Əbəl Fəzl Abbasa həsr edirlər. Ona görə də bunlar bunu bu günə salıblar ki, İmam Hüseynin kölgəsində qalmasın, ayrıca onun üçün əza tutsunlar. Qız yol gedirlər də maşındır, gedirlər, yükləyiblər, deyir 25 ton yük vurmuşam maşına, 25 ton. Gedirik deyir yolda, qız yolda soruşur deyir məndən ki, Əbəl Fəzdən mənə biraz danış. Maraqlanır uşaqdır da, 7 yaşı var. Ata mənə biraz Əbəl Fəzdən danış, dedim ki, qızım mən də çox bilmirəm. Biz Məsihiyyik də, bilirsən, biz İslam dinində döyürük. Amma elə ağızlardan eşitmişəm, deyirlər ki, çox qeyrətli olub, çox qeyrətli bir insan olub. Pənahsızların pənah yeri olub Əbəl Fəzl Abbas, belə deyirlər. Açılmayan düğünləri açılmış Əbəl Fəzl Abbas. Cəmaatın sığındığı bir yer olur. Belə danışır da. Qız biraz gedir, deyir, ata, mənim yuxum gəlir. Bilirsiniz də, o yük maşının arxasında yer olur yatmağa. Uşağı keçirdir, anası oraya yatır. Gecə də artıq yol gedirlər. Deyir, gəldik, elə yerə çatdıq ki, üstdən aşağı bir yerdir. İstədim ki, biraz əyləci basıb bir balaca sürətdən alıb, görüm, əyləc işləmiş. Əyləc yoxdur. Üstdən aşağı gedirik. Maşının da sürəti get-gedə artır. İstəyirəm ki, xanım bilməsin, amma gördü mənim təşvişimi, həyəcanımı, xanım istələdi. Nə olub? Dedim, xanım, torumuz yoxdur. Maşında üstdən aşağı, özü ağır maşın, 25 tonda yük, necə olacaq bilmirik. İsa Məsih özü dalımıza çatsın. Gedirlər. Qadın başlayır ağlamağa. Kivə ki, ağlama, uşaq durmasın, uşaq istələməsin. Görək, nə olur? Arma dağılır ki, yəni bir şey eləmək mümkündür, nəsə bir bunun qabağını almaq mümkündür. Ki, deyir, yox, heç cürə, burada neyinə bilərəm? Sürətlə gelir. Arxadan da maşınlar işığın yandırır, söndürür, qabaqdan gələn maşınlar işığın yandırır, söndürür ki, yəni biraz sürətindən ol, bu nə məsələdir, hiss edirlər. Arxadan gələn maşınlar ki, nəsə var? Əli ilə işarə edir ki, yəni məndən biraz aralı durum. Xeylaq deyir, gedirik deyir, get-gedə də maşının sürəti artır. Uşaq deyir, oradan sakit səsini dedir, ata, nə olub, maşının torbuzu yoxdur. Bunu demişdi, mənə ağlamaq tutdu ki, uşaq da vardı. Uşaq durdu, keçdi deyir, bizim yanımıza. Deyir, ata, bayaq danışırdı, niyə Əbəl Fəzl Abbas? Əbəl Fəzl Abbas. Ata, o Əbəl Fəzl Abbas bizə kömək ola bilməz. Deyir, elə qızın bu sözü, elə bir ki, qəlbimdə deyir, bir çıraq oyatdı. Anası dərhal, ana da Məsihidir, anası dərhal dedi ki, gəlin üçümüz də bir ağızdan deyək, ya Əbbas. Və Qalican deyir ki, and olsun Allaha, əgər burdan nicat tapsaq, İslamı qəbul edəcəm. Ki, deyir ki, səninlə danışsan, biz Məsihiyi, o şiələrin ağasıdır, bizim deyir ki, qız yenə qayda ki, ata, axı sən bir yaxud dedin axı ki, Əbəl Fəzl Abbas hamıya dayaq olur, açılmayan düğünlər açılır hamı üçün. Bəlkə eləyək, deyir elə üçümüz də birdən nitqimizə gəldi, dedik, ya Əbbas, dedik, qışqırdıq. Sanki deyir, iki əl deyir, çıxdı bizim qarşımıza, maşın elə oradaca dayandı.
Üçümüz də birdən ya Əbbas deyib qışqırdıq, elə bir ki, iki əl uzandı, maşın saxladı. Maşın söndü, düşdük, bütün maşınlar dalımızdan saxlayıblar. Ki, nə məsələdir, nə oldu, bu nə sürətdir, bilirlər ki, nəsə baş verir. Orada deyir, qız düşdü, uşaq başladı ağlama, biz demirik, deyir. Uşaq ağlayalıyır, deyir ki, belə-belə hadisə olur, uşaq danışır, deyir bunlara. Gəldik, çatdıq, deyir, nəysə, deyir, Xeyrana, xeyirli salama, sağ salama çatdıq. Qadın dedi ki, xanım deyir ki, biz mən əhd elədim, ha, salama çıxsaq, bu dini qəbul edəcəyik. Gəlirlər, Ayətullah adı yadından çıxdıq, unutdum, bir alimin yanına, orada maceranı danışırlar ki, biz İslam dinini qəbul eləmək istəyirik, özdə Cəfəli məzhəbi ilə. Sələvat hədiyə edək. Allahümə səllə Muhammed və Ali Muhammed. Allaha ant verək Əbəlfəzl Əbbasın qələm olmuş qollarına. Allaha ant verək körpə Əli Əsrərin susuz boğazına. Allaha ant verək xanım Zeynəb-i Kübranın qeyrətinə, namusuna, hicabına. Allah, bizləri inşallah dünya və ahirətdə Əhl-i Beyt əleyhissalamla məhşur edə. Allah, hicaba uzanan əlləri inşallah tez bir zamanda qır yanlarına sal. Xanım Zeynəb-i Kübranın hicabına ant verir səni. Allah, inşallah bizi dünya və ahirət Qur'an və Əhl-i Beytdən ayrı salma, axır aqibətimizi xətmi bir xeyr elə. Allah bu Qarabağ problemini, Qarabağ müşkilini tez bir zamandan Azərbaycanın üzərindən götür və qələbə ilə biz erməni işğalçılarını məğlub eləyək. Allah inşallah Azərbaycanın bayrağını hər yerdə uca tut, yüksək ginə. Allah inşallah İmam Zaman ağanın zühuruna təcil qərar ver və dualarımızın qəbulü üçün, məclisimizin rövnət təqvası üçün, bərəkət təqvası üçün Muhammədi salavat eləyək.